Dəyərli izləyicilər, Binə qəsəbəsində 218 nömrəli məktəbin arxasında, dəyərli izləyicilər, 7 sotda özünə məxsus tikilən 4 otaqlı evlə sizi tanış edirəm. Dediyim kimi həyətində 2-3 ev rahat tikmək olar, dəyərli izləyicilər. Evimiz özünə məxsus tikilib, 4 otaqdan ibarətdir. Gördüyünüz kimi bu əl damıdır, yəni daxil olaraq otaqlarla sizi tanış edim. Girəcəkdə sağda, dəyərli izləyicilər, geniş, həddindən artıq geniş, 9 metrin 5 metrəyə qonaq otağı yerləşir. Solda həmçinin bir zal yerləşir, dəyərli izləyicilər. Bu mətbəxidir. Bu bir yataq otağı. İkinci yataq otağı. Hər tərəfi qoşa daşla tikilib. Və sanuzeri. Dəyərli izləyicilər, evimizin qiyməti 7 sotda 78 min manat deyilir. Reallıq olsa endirim olacaq.